Gələndən də soruşuram ki, ay qardaş, adınla familiyanla hansı şirkətdən gəlmişsən? Mənə telefonu qapı, mənə deyir ki, gələndə hava işləsəm sənin qapında dəyərsən. Nə edirsən deyirsən mənim adımı familiyamı? Kanalımıza müraciət edən Ağdam rayon sakini Ramin İbadov bildirir ki, yaşadığı ev düşmən tərəfindən atılan mərmilər nəticəsində yaşamaq üçün yararsız vəziyyətə düşüb. Buna görə də evinin təmir olunması üçün aidiyyatı qurumlara müraciət edib. Vətəndaş əlavə edir ki, evə baxış zamanı ona dəqiq cavab verilməyib. Gah evinin tam təmir olunacağı və dəymiş ziyanın qarşılanacağı bildirilib, gah da sadəcə cüzi yardım ediləcəyi qeyd olunub. Vətəndaş bildirir ki, iş qüvvəsi olmadığı üçün çalışıb evini özü də təmir etdirə bilmir. Ailədə 6 nəfərlik, 2 körpü uşağım, anam və bacım, xəstə anam var. Onun pensiyasından dolanırıq, heç bir yerdən alacağım yoxdur. 1 il 4 aydır da məndə şikastam. 50-lik dərəcəmdə ala bilmirəm, heç bir yerdə işləyə bilmirəm. Vaxtı ilə onun bunun qapısında fəhlə işləmişəm, onunla dolanırdı. İndi də dolanmağa yerim yoxdur. Evində yaşayış gördüyümüz kimi heç bir tərəfdə salamat yer qalmayıbdır. Evin dağı ermənilərin təcavüzü ilə, atılan mərmisi ilə bir evinin üstündə bomba düşübdü. Evim də gördüyümüz kimi dağılıbdır. Salamat yeri bir sözlə qalmayıbdır. Heç arada salamat yeri yoxdur ki, yaşayaq. Evimin bir növrəsinə kimi zərər çəkib. Evimin qapısı dağılıbdır. Gələn qurumlarda 2 dəfə qurum gəlib qapıma, hərəsi bir dəfə bir siyahı gətirir. Deyir ki, bunu yazıblar. Sonra da birini gətirirlər, bir gündə təzədən gətirirlər ki, bunu da belə yazırlar. Mən də deyəndə ki, ay qardaş, mənim imkanım yoxdur. Bəs bunu Cənab Prezident yazdığı, verdiyi fərmana görə, dəyən zərərin yerindəkən ödənməyinə, hətta bir lamışqası, qırılan lamışqasını da alıb verilməyə. Bunlar da mənə deyir ki, sizin qapınızın burası qırılıb, bir dənə burada yerindəkə qapısının adını dəyişəcəyik, uşəsini buradan çıxardacaq. Və deyirəm, bəs bu partiyan deyir ki, bizə elə şey yazmayıblar. Patoloq təmiz darma dağım olub, heç arasında salamat yeri yoxdur, əşyalarım hamısı qırılıbdır. Onu da qırıldığına görə çıxartdırıblar bizə çölə. Yağan yağış, hamısı deyir gördüyünüz kimi, yağan yağış hamısı yağır polumu. Olan polum da çürüyü, mən bunu fəhləli ilə, hambalığıyla işləyə-işləyə, onu-munu gəlib soruşsanıza bilərlər hamını. Hər qapılarda onunla ot yığıb, hambalçılıq eləməklə, mən bunları düzəltmişəm. Bu da mənim atamdan qalma, atamdan qalma evdir. Deyir, bax, belə hamısı dağılır. Yağan yağışda gör neçə aydır, yağan yağış hamısı yağır. Gedib çadır, deyirəm, mənəsə bir çadır verin, heç olmasa, çəkdirin üstünə bu pol haifdir. Gələn qurum bana deyir ki, qardaş, narahat olma, polun sürüsə də polunu da alıb verəcək. Heç kim indi də gəlib deyirlər ki, heylə şey yoxdur. 13 kilo sağa şpaklovka yazıb. 13 kilo şpaklovka bilmirəm, mən bunun burasına gedəcək, ora gedəcək, yoxsa bu evin paralanır. Abişqaların bir olubdur, bana deyir ki, sağa bir abişqa yazacaq. Bu nə kimi düzgündür? Bunu niyə bu cana prinsip ayırdığı, verdiyi fərmana görə, ayırdığı pula görə pullarımı, pul basıb yerlərdə. Gördüyümüz kimi çöldə sardağım var, onu da hamısı qırıqlanıbdır. Deyir isə o da biz döyün. Bax, belə pis gündə yaşayırıq. Özüm də yığılışmışam biz bu xəstəliyim, bizim pis vaxtında yığılışmışıq biz baraca otağa. 6 nəfər orada qalırıq. Çox çətinliklə, kət camadı biraz köməkli eləyir. Nə bilim, yaşaya bilmirəm, çətindir yaşamaq qalırlar. Evim eşiyim yoxdur ki, oturam öz evimdə. Kimsə nəyəsə verdiyin, özüm bir kartof da olsa qaynadır, yəyərəm. Amma mən qonşuda heç nə tap olmur, alınmur. Bir yerdə çətindir, yaşaya bilmirəm. Deyir, gördüyünüz kimi, bax, hamısı deyir, qırılıb, dağılıbdır, gedibdir. Deyir ki, buranı da düzətmirik, evin üstündə yamaq yumağını qırtmağa danışır. Gələndən də soruşuram ki, ay qardaş, adınla familiyanla hansı şirkətdən gəlmişsən? Mənə telefonu qapı, mənə deyir ki, gələndə hava işləsəm sənin qapında dəyərsən. Nə edirsən deyirsən mənim adımı familiyamı? Bəs mən kimdən öyrənmişsən, kim haradan gəldiyini deyim. Gördüyünüz kimi dağılıb, deyir buralar, hamamın içi
Darma dağın dağılısı, her bir şey. Çardağım hamısı bir çardağım da dağılıb. Yaşamağa salamat yerim yoxdur. Hamısı dağılıbdır. Deyib, gördüyümüz kimi hamısı. Olan bak bu günüm də saatım da qapımdan görəndə elə başa bilinəcək. Nəcür yaşayıram mən də evimin üstündə, qardaş çək evimin üstündə salamat yeri yoxdur. Qapılsın deyib oradan çıxıb qardaş. Evimin üstündə də bir salamat yeri. Gördüyünüz kimi evin üstü tamamilə yarasız və cəsəd düşmüşdür. Gələn proqraflar dediklərinə görə taxtaların yarısı işlənəcək, yarısı da təzə materialdan olacaq. Tamamilə yarasız vəziyyətə düşmüşdür. Yağan yağışın hamısı da içəri altspana pola vurur. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin diqqətə alınmasını və ona yardım edilməsini xahiş edir. Cənab prezidentə xahiş edirəm, mənim bu evimlə bağlı ciddi baxış keçirilsin, mənim bu evimə dəyən ziyanı düzgün hesablasınlar.